Akşamınız xeyir olsun. Yeni televiziya mövsümünün ilk region xəbərlərini təqdim edirik. Studiyada Əfsanə Mehdiyevadır. Əvvəlcə anonslar, daha sonra təfərrüatlar. İsmaylı rayonunda əhalinin içməli suyla təminatı yaxşılaşdırılacaq. Prezident sərəncam imzaladı. Azərbaycan ordusunun mövqələri Gədəbəy istiqamətindən atəşə tutuldu. Rusiyanın Qarabağda yaşayan ermənilər üçün göndərdiyi yardım hələ də Bərdədə gözləyir. Yardım ünvanına çatacaq mı? Sualları Elnur Tofiq birbaşa bağlantıda cavablandıracaq. Yenidən qurulan Füzuliyə daha 24 ailə qayıtdı. Bununla da şəhərdə 441 nəfərin daimi məskunlaşması təmin edildi. Qubadlının Məlik Əhmədli, Zəngilanın isə Vejnəli kəndlərində meyit qalıqlar aşkarlandı. Qalıqlarla bağlı ilkin ehtimallar da var. Gördüyünüz bu yerdəki ağ barama artıq yararsız barama hesab olunur. Ölkədə baramaçılıq tənəzzülə uğraya bilər. Bu sahəni yenidən dirçətmək mümkündür mü? 3 kilometr gedib Müşfiqin ərazisinə fırlanıb qayıdırıb abratını. O da elə 6 kilometr. Abşeronun aşağı Güzdək qəsəbəsinin yol problemi sakinləri çıxılmaz vəziyyətdə qoyur. Problemin həllini tapacağına ümid var mı? İndi isə daha ətraflı. Prezident İlham Əliyev İsmayıllı rayonunda əhalinin içməli suyla təminatının yaxşılaşdırılması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. İsmayıllı rayonunun İvanovka, Uştal, Qalagah, Sultan Kənd, Hacı Hətəmli, Ruşan, Vəng, Molla İsaqlı və Mücühəftəran kəndlərində yaşayan 11 min nəfər əhalinin içməli suyla təminatı yaxşılaşacaq. Göyçay çayından çəkilmiş magistral su kəmərinin və kəndlərin daxili su şəbəkələrinin yenidən qurulması üçün Prezidentin Ehtiyat Fondundan, Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində Azərsu Açıq Səhmdar Cəmiyyətinə ilkin olaraq 12 milyon manat ayrılıb. Buraxılışımızı Ermənistanın Azərbaycana qarşı təxribat xəbəri ilə davam edirik. Bugün gecə saat 1 radələrində Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Ağdam istiqamətində yerləşən ordumuzun mövqələri qarşısında yeni səngərlər qazmağa cəhd göstəriblər. Bölmələrimiz tərəfindən görülən tədbirlər nəticəsində aparılan işlər dayandırılıb. Bundan başqa saat 13:30-da Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan ordusunun Gədəbəy rayonunun Novoivanovka yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Qeyd olunan istiqamətdə də cavab tədbirləri görülüb. Məlumatları Müdafiə Nazirliyi yayıb. Ermənistanın qeyri-obyektiv siyasəti Xankəndində yaşayan ermənilərə göndərilən ərzaq yardımının qəbulunda da özünü göstərib. Bir tərəfdən xalq acdı deyən rəsmi İrəvan, digər tərəfdən yardımları min bir bəhanə ilə qəbul etməkdən boyun qaçırır. Rusiyanın Qızıl Xaç Cəmiyyətinin yardım karvanında yolda qalan yüklər arasındadır. Yardım karvanının aqibəti necə olacaq? Bu sualı cavablandırmaq üçün əməkdaşımız Elnur Tofiq birbaşa bağlantıdadır. Suallarımızı ona ünvanlayırıq. Salam Elnur, buyurun, söz sizdədir. Salam, vaxtınız xeyir olsun, Əfsanə. Bəli, artıq ikinci gündə başa çatmaq üzrədir ki, Beynəlxalq Qızılxaç Komitəsinin törətdiyi təxribat ucbatından məhz Rusiya Qızılxaç Cəmiyyətinin Azərbaycanın Qarabağ İqtisadi Zonasında yaşayan erməni əsirli vətəndaşlar üçün Ağdam-Xankəndi yolundan keçməklə aparacağı yük hələ də Bərdədə gözləyir. Məhz ötən gün səhər saat 10 radələrində bax bu gördüyünüz yük maşını təyinatı üzrə yerə çatmalı idi, amma təəssüflər olsun ki, Beynəlxalq Qızılxaç Komitəsi məhz bu yüklərin erməni əsirli vətəndaşlara elə Qarabağ İqtisadi Zonasında yaşayan erməni əsirli vətəndaşlara Ağdam-Xankəndi yolu ilə çatdırılmasına qarşı çıxdı. Daha öncə də məhz Azərbaycanın Qızılaypara Cəmiyyətinin avqust ayının 29-undan 2 ümumilikdə 40 ton yük daşıyan avtomobili də elə Ağdam-Xankəndi yolunda dayanmışdı və bu avtomobillərin keçidinə yalnız separatçı qurumların törtöküntüləri maneçilik törədirdisə, artıq 2 gündür ki, məhz separatizmi dəstəkləyən daha yeni bir qurum özünü ifşa etdi. Bu, Beynəlxalq Qızılxaç Komitəsidir ki, məhz Azərbaycan ərazisində dildə humanitar, beynəlxalq fəaliyyət adı altında işləyir, amma əslində onlar heç bir hüquqi aktları, konvensiyaları
nəzərə almadan siyasi fəaliyyətlə məşğul olurlar. Qərb və qərb yönümlü dövlətlərin siyasi ofisinə çevriliblər. Dəfələrlə ərazilərimizə təxribata cəhd ediblər. Buna misal olaraq həm Qarabağ sadi zonasında yaşayan terrorçuların İrəmana, Ermənistana aparılmasında yaxından iştirak ediblər. Həm də dırnaqarası humanitar yükləri daşıyan elə Beynəlxalq Qızılxaç Komitəsinin avtomobillərində qadağan olunmuş yüklər də aşkarlandı. Bu təxribat isə onların daha böyük təxribatıdır ki, məhz Azərbaycan baxmayaraq ki, dəfələrlə, təkidlə bildirdi ki, Qarabağ iqtisadi zonasında yaşayan erməni əsirli vətəndaşlara yüklər yalnız Ağdam-Xankəndi yolu ilə çatdırıla bilər. Və bu avtomobilin, məhz Rusiyadan gələn bu ərzaq və qeyri-ərzaq yükü daşıyan avtomobilin keçidi də razılaşdırılmışdı. Amma avtomobil Bərdəyə çatdıqdan sonra nədənsə Beynəlxalq Qızılxaç Komitəsi buna qarşı çıxdı. Bir daha bildirmək istəyirik ki, Qarabağ iqtisadi zonası da daxil olmaqla regionda ümumiyyətlə Azərbaycanın qanunları diktə olunur. Regionda reallığı Azərbaycan yaradıbdır və bu reallıq davam edəcək. İstənilən beynəlxalq təşkilat adı altında fəaliyyət göstərən bu təxribatçı təşkilat bunun qarşısını ala bilməyəcək. Biz də ASV komandası olaraq hadisələrin inkişafını demək olar ki, dəqiqə-bədəqiqə izləyirik və çalışırıq topladığımız məlumatları sizinlə və tamaşaçılarımızla bölüşək. Əfsanə, mənim hələ ki çatdıracaqlarım bunlardan ibarət idi. Qarşıda hələ gecə var və onu da xüsusi olaraq vurğulayım ki, hələ burada mənzərə dəyişməyib artıq 2 gündür. Yeni heç bir məlumat ala bilmirik və daha yeni məlumatlarla çalışacağıq ki, qarşıdakı xəbər saatlarında yeni bir canlı bağlantı yaradaq. Əfsanə, mənim çatdıracaqlarım hələ ki bunlardan ibarət idi. Sözü yenidən sizə veririk. Çox sağ olun Elnur, təşəkkür edirik ətraflı məlumatlarınız üçün. Bir daha nəzərinizə çatdıraq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Elnur Tofiq idi. Yenidən qurulan Füzuli isə sakinlərini qəbul edir. Bugün növbəti köç karvanı Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Bu mərhələdə Füzuli şəhərinə 92 nəfərdən ibarət daha 24 ailə köçürülüb. Bununla da Füzuli şəhərində 119 ailənin, yəni 441 nəfərin daimi məskunlaşması təmin edilir. Onlar üçün tikilən mənzillərdə yaşayış üçün hər bir şərait var. Ailələr artıq Füzuliyə çatıb, onların fikirləri bizim üçün də maraqlıdır. Onlar arasında Füzulini heç görməyənlər də var. Hansı hisslər keçirdiklərini təsəvvür etmək çətin deyil, amma təsəvvür etməkdənsə görmək daha yaxşıdır deyib. Əməkdaşımız Pərviz İmranoğlu ilə birbaşa bağlantı yaradırıq. Hər vaxtınız xeyir olsun Pərviz, Füzuliyə gələn ailələrlə həmsöhbət olmuşsunuz. Fikirlərini sizdən öyrənək. Salam, hər vaxtınız xeyir olsun. Bəli, biz hazırda Füzuli şəhərindəyik. Bugün Füzuli şəhərinə daha 24 ailə köçdü öz doğma yurt yuvalarına. 92 nəfər sakin bugün Füzuli şəhərinə gəldilər və hazırda kadrlardan da görünür, onlar öz köçlərini bu binalardakı onlara verilən mənzillərə daşıyırlar, onlar yerləşirlər. Ailələrin bir hissəsi artıq, bugün gələn ailələrin bir hissəsi artıq öz mənzillərinə yerləşib. Mən istəyərdim ki, onlara yaradılmış şəraiti və onlara onların binalarını, mənzillərini də tamaşa qonaqlarımıza göstərim. Ona görə də biz mənzillərdən birinə qalxacağıq və tamaşaçılara onları təqdim etməyə çalışacağıq. İlin sonuna qədər 846 ailə Füzuli şəhərində ailənin yaşaması planlaşdırılır. Elə bura binalardan birinin 5-ci mərtəbəsidir və biz bu evlərdən birini içərisini tamaşaçılarımıza göstərməyə çalışacağıq. Salam əleyküm, xoş gördük. İcaz olar mı? Buyurun, buyurun. Hoş gəldiniz. Xeyirli olsun, artıq bugün gəlmişsiniz, öz evinizə yerləşmişsiniz. Olar mı sizə yaradılan şəraitdən tamaşaçılarımıza göstərək? Elgün çək zəhmət olmasa, bura mətbəx hissədir. Digər otaqlar isə yataq otaqlarıdır və ailə üzvləri bu ailədə 5 nəfər ailə üzvü var və onlar 4 otaqlı evlə təmin olunub. Özü təqdim edin, heç soruşmadıq adınızı. Mən İsmail Nəsirov Məhərrəmoğlu Sumqayıt şəhərində müvəqqəti məskunlaşmışdım. Mən bu torpaqdan çıxanda 13 yaşım var idi. Bugün 43 yaşında öz ailəmlə, xanımım və 3 evladımla öz doğma torpağıma qayıtdım. Mən çox sevincliyəm. Bugün yol gələ-gələ mən
ordumuzun necə keçmək keçdiyi yerlərindən keçib, gəlib bu torpaqları geri, yəni özümüzə qaytardığının şahidi oldum. Mən bu işdə başda olan cənab prezidentimizə dərin təşəkkürümü bildirirəm. Bundan gözəl heç bir hiss də ola bilməz. Bir daha təbrik edirik sizi. Uşaqlarınız da məktəblidirlər. Bir neçə gündən sonra məktəbə gedəcəklər. İnşallah onlar da yeni tikilmiş məktəbdə, 960 şagird yerlik məktəbdə təhsillərini davam etdirəcəklər. Hər birizə uğurlar arzulayırıq. Bəli, Füzuli şəhərinə bugün köçən sakinlərdən yalnız birinin evidir bura. Biz o ailələrdən birini, onlara yaradılmış şəraiti çəkib sizə təqdim etməyə çalışdıq. Buyurun, söz yenidən sizdədir. Çox sağ olun, Pərviz. Təşəkkür edirik sizə ətraflı məlumatlara görə. Yurduna dönən hər kəsin gözün aydın olsun deyirik. Qubadlının Məlik Əhmədli və Zəngilanın Vejnəli kəndində isə 1-ci Qarabağ müharibəsi dövründə itkin düşmüş şəxslərə aid olması ehtimal edilən meyit qalıqları aşkarlanıb. Hərbi prokurorluqdan bu barədə məlumat verilib. Bildirilib ki, Ermənistanın silahlı qüvvələri və qanunsuz erməni silahlı birləşmələri tərəfindən xalqımıza qarşı törədilmiş sülh və insanlıq əleyhinə olan müharibə, terrorçuluq, qəsdən adam öldürmə və digər cinayət faktları ilə bağlı hərbi prokurorluqda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. İşğaldan azad edilən torpaqlarımızda aşkarlanan kütləvi məzarlıqlar indiyə qədər itkin kimi qeydiyyatda olan insanların bir çoxunun taleyini dəqiqləşdirməyə imkan verib. Çünki nəşlərin qalıqları həmin məzarlıqlardan tapılıb. Bugün onlardan ikisinin nəşi doğulduqları rayonlarda dəfn edilib. 30 il əvvəl Füzuli uğrunda gedən döyüşlərdə itkin düşən Əli Heydəroğlu Hüseynovun Edilli kəndində kütləvi məzarlıqda aşkarlanan nəşinin qalıqları Füzuli rayonunun Aşağı Yağlıvənd kəndində torpağa tapşırıldı. Dəfin zamanı şəhidlərimizin ruhuna dualar oxundu və şəhidlər ölməz, vətən bölünməz şüarı səsləndirildi. Şəhidin nəşinin büküldüyü üç rəngli Azərbaycan bayrağı qardaşına təqdim olundu. Vətən sağ olsun, Allah rəhmət eləsin. 1968-ci ildə anadan olan Əli Hüseynov 1-ci Qarabağ müharibəsində iştirak edib. 1993-cü ilin avqustunda Füzulidə gedən döyüşlər zamanı itkin düşüb. Ötən bu illər ərzində ailəsi ondan heç bir xəbər ala bilməyib. Əli Hüseynovun nəşinin qalıqları ötən il Xocavənd rayonunun Edilli kəndi ərazisində tapılan 3-cü kütləvi məzarlıqda aşkar edilib. Füzuli ətrafında Murquzu deyilən yüksəklikdə 93-cü il avqustun 6-sından 7-sində keçən gecə o vaxtdan beri xəbər yoxdur. Nə qədər axtardıq, hər vasitə ilə axtardıq, heç nə əldə eləyə bilmədik. Ancaq Edillidə kütləvi məzarlıqdan qardaşımın qalıqları tapıldı. Bizdən qabaq döyüşlərə başlayıb, cəngavər oğlu olub. Allah o qardaşımıza rəhmət eləsin. O bir neçə oğlanları, yəni əsgər yoldaşlarımızı, qardaşlarımızı öz şücaəti ilə müasirədən çıxardıb. Bu yaxınlara qədər adı itkin düşənlərin siyahısında olan Əsəd Məmmədoğlu Məmmədovun nəşinin qalıqları isə Aqstafanın Eynallı kəndinin qəbristanlığında, yaxınlarının məzarlarının yanında torpağa tapışırılıb. Onun nəşinin qalıqları da Xocavənd rayonunun Edilli kəndi ərazisindəki kütləvi məzarlıqda aşkar edilib. Əsəd Məmmədov 31 avqust 1993-cü ildə Füzuli rayonunun Kür Mahmudlu kəndində itkin düşüb. Ailəsi 30 il ondan xəbər gözləyib. Şəhidin gözü yollarda qalan anasının indi ürəyi nisbətən təskinlik tapa bilib. Bu 30 ildə gözüm yolda qalmışdı. İndi arxayınladım. 93-də oğlum gedib. İki balası qalıb. Atamın heç mənim üzümdə görməmişim. Atam müharibə edəndə mən 2 yaşım var imiş. Qardaşım 40-lıydı. 91 mənəm, 93 qardaşımdır. 30 ildə gözümüz yoldaydı, həsrətini çəkirdik, ziyarət eləməyə yerimiz yox idi. Buna da min şükür olsun ki, indi ziyarət yeri tapıldı. Dəfin mərasimlərində ictimaiyyət nümayəndələri, şəhid ailələrinin üzvləri və qazilər iştirak ediblər. Elnur Ələkbərov, Alməmməd Nəbiyev, Günəl Habil qızı, ASTV Xəbər.
Allah bütün şəhidlərimizə rəhmət eləsin. Buraxılışımızda davam edir. Bir neçə il bundan əvvələ qədər inkişafından ağız dolusu danışdığımız baramaçılıq indi tənəzzülə doğru gedir desək, inanarsız mı? Barama istehsalının ilbəil aşağı düşməsi bu söz deməyə əsas verir. Bəs nə baş verdi ki, vəziyyət bu həddə gəlib çatdı? Axı, hər il dövlət vəsaiti hesabına bu sahəyə investisiya qoyulur. Amma nəticə isə ürək açan deyil. Məsələni ipəkçiliyin mərkəzi sayılan Şəkidə araşdırmışıq. Barama mövsümü artıq geridə qalıb, lakin ipəkçilik sahəsində işlər davam edir. Olduğumuz ərazi Şəki İpək Cəmiyyətinin ərazisidir və burada 20 rayondan çox toplanan barama bu qurucularda boğulub və çeşidlənib. Gördüyünüz bu yerdəki ağ barama artıq yararsız barama hesab olunur. Məhsulun keyfiyyəti ilə yanaşı istehsalı da aşağı düşüb. Məsələn, Şəkidə 4 il əvvəl 47 ton yaş barama əldə olunmuşdursa, bu il istehsal 14 tona qədər enib. Halbuki baramaçılığın və ipəkçiliyin inkişafına da dövlət proqramına uyğun olaraq, 2025-ci ilə də ölkə üzrə yaş barama istehsalının həcmi 6000 tona çatdırılmalıdır. Bu illərim Respublikamızın rayonlarında 253 ton yaş barama istehsal edilmiş. Bir məsələ mən qeyd eləmək istəyirəm ki, istehsal olunan baramanın keyfiyyəti həm keçən il, həm də bu il ürək açan olmamışdır. Deməli, kümçülər qarapaçaq, bıraq barama qarışığı seçilməmiş, nəm, içərisində yad silmək olan baramalar gətirirlər. Nəticəsə də baramanın keyfiyyəti aşağı olur. Bəs mövcud vəziyyətin yaranmasına səbəb nədir? İstehsal niyə aşağı düşüb? Kümçülər deyir ki, bunun bir səbəbi mövsüm ərzində hava şəraitinin əlverişsiz keçməsidir. Digəri isə... Çətinliyimiz oldu ki, yem bazası zəif oldu. Hava şəraiti normal olmadı. İstiliklər hava şəraitinə görə biraz zəif oldu. Biraz da toxumlarda qarışıq məsələ var idi. Ona görə ki, oddan çıxardanla birazını yandırmışdılar. Ona görə... Barama istehsalının və keyfiyyətinin aşağı düşməsi isə İPEY istehsalı müəssisəsinin işinə mənfi təsir göstərib. İstehsal azalıb. Şəki Kəlağayısı ta qurdun ağzından baramadan başlayır, ta axıra qədər Kəlağaya hazır vəziyyətdən düşənə qədər gedir. Yəni, başqa yerlərdə alır, vurur, zülür, verir. O da bizim üçün yaxşıdır. Qeyd eləyək ki, bir baramadan 800-1200 metr uzunluğunda sap almaq mümkündür. Bu saplardansa sonradan ipək parça istehsal edilir. Vaxtı ilə Şəkidə bir ildə toxunan parçanın uzunluğu yer kürəsinin diametrinə bərabər olub. Əli Səmadov, İbrahim Mustafayev, Mümtaz Xəlilzadə, ATV Xəbər. Növbət sujetimiz isə Abşeronya rayonunun aşağı Güzdək qəsəbəsindəndir. Əməkdaşlarımız qəsəbə sakinlərini ən çox narahat edən məsələnin yol problemi olduğunu öyrəniblər. Bu problem onlar üçün həm əlavə vaxt, həm də vəsait itkisidir. Bəs bu məsələnin kökündə nə dayanır? Təfərrüatları sujetdən bilək. Aşağı Güzdək qəsəbəsini paytaxtla 20 kilometr məsafə ayırır, amma güzdəklilər Bakıya gəlmək üçün daha artıq yol qət edirlər. Səbəbinə gəlincə... 3 kilometr gedirmiş bugün ərazisinə fırlanım, qaydırıb abratını. O deyilir 6 kilometr. 6 kilometr deyilir ki, fırlanma nə qədər vaxt ikisi sərf olunur burada. Buradan bir dənə ilə bu ki, yol açılsa, daha o münasib olardı, daha yaxşı olardı. Qəsəbənin çıxışından paytaxta istiqamətlənmək istəyən yerli sakinlər, ümumiyyətlə sürücülər Bakı-Şamaxı magistralına çıxmalıdırlar və bu magistralı çıxdıqdan sonra əslində dönüş, döngə olmadığından əks istiqamətə, Müşfiq qəsəbəsinə doğru istiqamətlənirlər, geri dönüşü orada icra edirlər, təqribən 6 km məsafə qət etdikdən sonra paytaxta doğru istiqamətlənə bilirlər. Mövcud vəziyyət sakinlərə əlavə vaxt və xərç hesabına başa gəlir. Elə olur ki, işimizlə bağlı gündə 5 dəfə gedirik, 4 dəfə, 6 dəfə. O hər dəfə də 1 manat, 2 manat, günə gəlib 4-5 manat əlavə rəsxoddur. Neçə ildir belə gedir təqribən? Ən azından 7-8 il var ki, belə cinədir. 200 metr o yüzdə balaca müəssisə var, orada döngə qoyublar. Şəhərdən gələn o rahat girib çıxa bilir. Amma burada, buranın 10 mindən çox əhalisi var. 500-dən çox nəqliyyəti var. Avtobus avtovazada 1 saatə gedir. Niyə? Çünki gedir, o yüzdən fırlanır, gəlir.
Bizim xəstəmiz var, qocamız var, tələsənimiz olur. Sakinlər deyir ki, məsələ ilə bağlı Abşeron rayon icra hakimiyyətinə və aidiyyət qurumlara məlumat veriblər. Amma göründüyü kimi nəticəsiz qalıb. Qeysər İman, Ruslan Həsənov, ASTV Xəbər. Quba rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qəza Quba Xaçmaz yolunun Quba rayonunun Alekseyevka kəndi ərazisindən keçən hissəsində qeyd alınıb. VAZ-2107 Mercedes və Chevrolet Niva markalı avtomobillə toqquşması nəticəsində VAZ-2107-nin sürücüsü Turan Məlikov və Mercedesin sərnişini Sərhət Məmmədov dünyasını dəyişiblər. Xəsarət alan 4 sərnişin isə Quba rayon mərkəzi xəstəxanasına yerləşdirilib. İlkin versiyaya görə hadisə ehtiyatsızlıqdan baş verib. Faktla bağlı araşdırma aparılır. Ölkəmizdə keçirilən ilk sığorta festivalına Gəncədə yekun vurulub. Festival çərçivəsində hədiyəli oyunlar, intellektual yarışlar və sürprizli şoular keçirilib. Eləcə də əhaliyə sığorta məhsulları ilə bağlı maarifləndirici məlumatlar da verilib. Festivalda sığorta şirkətlərinin nümayəndələri də iştirak ediblər və tədbirin gedişatında iştirakçılara yerində sığortalanma imkanı yaradılıb. Qeyd edək ki, festival Mərkəzi Bank Sığortaçılar Assosiasiyası və İcbari Sığorta Bürosunun birlikdə həyata keçirdiyi maarifləndirmə layihəsinin tərkib hissəsidir. Layihənin məqsədi əhalinin və biznes nümayəndələrinin sığorta ilə bağlı biliklərini artırmaq, onları sığorta xidmətlərindən istifadəyə yönəltməkdir. Var sığortalarla əlaqədar məhsullar da tanıdılsın əhaliyə ki, insanlar yalnız cərimə üçün yox, yalnız cərimədən xilas olmaq üçün yox, məmnuniyyətlə icbari sığorta məhsullarını da satın alsınlar. Hava haqqında məlumatı nəzərinizə çatdıraq. Sabah rayonlarda, bəzi rayonlarda daha dəqiq desək, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturuna gəlincə gecə 14-18, gündüz 18-23, dağlarda gecə 3-7, gündüz isə 7-12 dərəcə isti olacaq. Bugünə təqdim edəcəklərimiz bu qədər idi. Sağ olun, salamat qalın.